Gəlib gedir. Müştəri hər dəqiqə gəlmir. Bazara girən yoxdur. Yəni gəlin. Yoxdur, alveri yoxdur. Qiymətlər necədir? Qiymətlər elə ucuzdur. 7-ci bir manat, 6-cı bir manat. Qiymətlər ucuzdursa bəs niyə müştəri? Valla müştəri girmir bazara. Bu gün bazarda sorğu keçirdik. Görəsən son maaş artımından sonra qiymətlərdə fərq varmı? Ümumiyyətlə alıcılar qiymətlərdən razıdırmı? Qiymətlər necədir? Qiymət 8-dir, 7.50-dir. Ümumi yəni bazarda qiymət bahadırmı, ucuzdurmu? 10 manata da var. 9-a da var, 8-ə də var. Alıcı səviyyəsi varmı? Necə? Alıcı kütləsi varmı? Necə? Alıcı varmı, alan varmı? Alıcı çox zəifçilik. Zəifçilik. Sizcə alıcıların az olmasının səbəbi qiymətlərin baha olması ola bilər? Valla nə bilim, belə də. Son maaş artımından sonra fərq var qiymətlərdə? Yox, elə bir şey yox. Hə? Bahaçılıqdır. Bahaçılıqdır. Müştəri var, alıcı? Yox, yox, yox. Dur, niyə belə... bahaçılıqdır sizcə? Bahaçılıqdır da, bahadır yəqin ona öyrə gələn yoxdur bazara. Son maaş artımından sonra olub bu fərq? Yox, yox, olmur. Heç bir şey olmur. Əvvəldən də? Bəli, elə əvvəldən necə deyil əsələ. Sizcə əhalinin dolanışıq səviyyəsi yetirmi gəlib bu bazarlığa? Bəli, bəli. Aşağıdır ki, gəlmirlər də. Gəlir, tələbat var, amma alan yoxdur. Bəli. Son maaş artımından sonra qiymətlərdə dəyişiklik hiss edirsiniz? Hələ maaşdan sonra yox. Maaşa bağlıdıraq qiymətlər. Alıcı səviyyəsi necədir? Turistlər, yeri cəmat yoxdur. Yeri cəmatı pul da yoxdur, gələn də yoxdur. Kimi qiymətlər qan eləyirsiniz? Yox, deyərdim ki, yox. Ona görə ki, elə şeylər var ki, başqa bazara baxanda burada həddindən çox bahadır. Əvvəllər bura bir ümumi də, oktavoy deyirdilər, belə bazar sayılırdı. Qiymətlərdə çox ucuz olurdu. Hətta buradan alıb başqa bazarda satırdılar. Bu təmirlərdən sonraki, o qiymətlər burada çox həddindən çox qalxdı. Ona görə də razı deyilik. Digər yerlərdə də belədir, yoxsa tək burada? Yox, elə yerlər var ki, bura müasib çox ucuzdur. Bu bazarda isə həddindən çox bahaçılıqdır. Elə ki, bura iki etaba bölünür. Biri yuxarı bazardır, biri aşağı. Məsələn, malların seçməsi birdə satılır, həddindən çox baha satılır. Yuxarıda isə bura nisbətən aşağı qiymətə verilir. Ona görə razı deyil. Son maaş artımından sonra dolanışıq səviyyənizdə fərq var? Deyərdim ki, yoxdur. Siz də bilirsiniz ki, Azərbaycan maaşlar çox aşağıdır. Ümumiyyətlə, heç bir yaşayış səviyyəsi ilə cavablaşmır. Ona görə də əhali dolanır da. Nə bilim. Son maaş artımından sonra fərq var dolanışıq səviyyənizdə? Belə də biraz çətinlik çəkirik. Bazarda qiymətlər qanə eləyir sizə? Burada ha. Başqa yerlərdə? Bir skitka eləyir bizə üçün. Başqa yerlərdə necə? Başqa yerlərdən bazarıq eləmir, elə gəlir bir bin yanına. Ümumiyyətlə, ərzaq malların qiyməti sizi qanə eləyir? Belə də. Qiymətlər necədir? Bazarda qiymətlər normaldır, alıcı qüvvəsi yoxdur. Vallahi yaxşı malın yaxşı qiyməti var, ucuz malın ucuz qiyməti var. Yəni hər qiymətə mal var. Alıcı varmı? Hələ alıcı qüvvəsi azdır, alıcı yoxdur. Amma qəşəng səliqəli. Alıcı qüvvəsinin olmamasına səbəb qiymətlərin baha olması ola bilərmi? Qiymətlərin baha olması, nə bilim, insanların maddi cəhətdən vəziyyətləri çətin olması da ola bilər də. Yəni. Son maaş artımından sonra heç dəyişiklik var alıcı? Yox, hələ yoxdur. Yəni bilmirəm deyə yaya görə, tətilə görədir, istirahətə görədir. Amma hələ yoxdur. Yəni mən elə gəlir ki, yəni cəmata pul yoxdur, imkan yoxdur yaxşı mallar alsın. Ucuz mal da var yəni. Səbəb nədir sizcə? Səbəb odur ki, cəmat yoxdur da, klient yoxdur. Sizcə cəmatın olmamasına səbəb qiymətlərin baha olması ola bilər? Yox, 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 yox. Hamısı sabrı qiymətlərdir. Son maaş artımından sonra heç dəyişiklik yoxdur? Heç bir şey görməmişik. Bilərəm də. Hə. Qiymətlər necədir? Nəyə məsəl üçün dedim? Almalar manat yarım, 1.20-yə. Ondan sonra qoz fındıq var 6 manat, fındıq var 3 manat 50 qəpik. Alıcı varmı? Nə var? Alıcı. Alıcı niyə yoxdur ki? Cəmaat yeməyə tərcih etməyib ki, yeyək də. Ümumiyyətlə, alıcılar narazılıq edir heç qiymətlərdən? Bir daha söz deyim də, hamı
taraz gəlmir, maaşıyla taraz gəlmir. Bunda yani kiləyi deyiləyən olur, nə alıb çatdıramır. Kimi bizim özümüz çatdıra bilir, sən özünü çatdıra bilirsən. Yox, çox belədir. Bu, heç sən televizyonda deyilən, sən demə. Belə deyil mi? Son maaş artımından sonra qiymətlərdə fərq var? Maaşa var artıq ki. Biz maaş almırıq, valla. Bilmirəm, mən heç bilmirəm, maaş artıq yox. Ümumiyyətlə də, yəni, bu son vaxtlar ərzində altı səviyyəsində fərq var. Qiymətlər baha deyil, şey baha deyil, çünki alır, hər alır bir 20 qəpik, 50 qəpik qoyubusuna satırlar. Ya bu, nə bilim valla. Yumurta Şamaxının Göylər kəndə. Qiymətlər necədir? Qiymət münasib, 15 qəpik, 17 qəpik. Alıcı kütləsi var? Alıcı kütləsi çox azdır. Sizcə səbəb qiymətlərin baha olması ola bilər? Xeyr, xeyr. Qiymətlər ən... Rayondan bura gətirməyi, rayondan bura qiymətləri alıcı yoxdur. Qiymətlər ən yaxşı bazar Yaşıl Bazardır. Ən belə, hansı sahəyə çəksən Yaşıl Bazar birinci yerdədir, yaxşılıq barədə. Şəraiti yaxşı, ondan sonra hər şey var, ucuz. Maaşların artımından sonra heç fərq var arada? Yox, hələ biz təsir eləmək, bazara təsir eləmək. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.